Madame'in motivator. Mənə bu soruşunu bay işləyən ya kitabım, ya bir nərsəm yox mənə. Məndə məvzu, mən şunu, sən oylan nərsən ki, mən sana tip verəmə. Məsələn, nə qızılan, bir nərsə oylan. Sənəm oyla, sənəm oyla, sənəm oyla. Onu nəvəcə oylamaq, hey, onu nərsə oylamaq. Sərə ötə gekən, ötə adlı səval. Nəşə bay işlə, baladır. Ustaz, köpül tapışını sırrına iki köpür asıl zətkəndən ki aytaman dəyədiyiz. Malibik kim getdi? İkiyə taşkəm getdi. Şunu çapılını yeb içdik ustaz. Nə söz sırrına eləsəm, mən bilgənim yox. Yaman əməz sənə savalın. Kütülgən, oralı saval buldu. Məsələ, yenə sənə əkən nerdə işləydi? Mən əkən bu nə toptumda işləydi. Oo, bu nə toptumda? Buna uşa dedi? Maşa dedi. Tək. Bu nə toptum? Biləsən, yer şarını 23.4% adamı bu nə toptumdan məhsulat aladı. Şundan birisi, Germaniya, Leichenden Braus. Leichenden Braus? Sana bir saval. Afrikalılar nə üçün qara? Maxine Factor deydi, doğru mu olan firması? Ha, bu nədən aladı bu? Mən əsəm əsəm, vurunu Brothers. Nədən yedi bu şokoladlarını, nədən? Ey, bünyat optimdan yedi, ey. Koş köpürünü biləsən məyiz. Qazarısını biləsən. Şovatını biləsən. Ənvər hangi biləsən güllənlə, şiir əpəsi. Şula həmməsi şu axaçı, şu bünyat optimdan nərsə alıb, alıb, alıb. Amerikada hər qaçısında bir kvartir alıb, məni bilgənim bu. Gördük şiirədə nə, lipçəl olub geçir gül, ey. Alacaq mısan? Sat. Maşının bam. Üyün bamın, üç asya kvartira bamın, sat, sat, bularam, satkan vaxtında. Ana keyin iş alıb satsan oladı mı? Bünyat optim, səni koymuydu bu. Nere olsa şan açı, səni özü bile alıb getirdi bu. Kaç hangi bünyat optim bu, ey. Bünyat optim, 30'dan artık brand. 5000'den artık asortiment bamında. Bilesen bünyat optim da. Dastavça, dastavça dediler ki, fakat Xorazm için mes mi? Dilini tapsak, ey, yer şarı bu içe. Otuğa girin, ey, makara. Bilim ne yapıp, alıp kaç gerek bünyat amlar? Cuaş usadın mı? Dım danışma sanki durdu. Yok, ey, nasıl? Bireyle de görüyen ben şu. Ekem işin yapıp bakan da bünyat optimda görüyen ben, al. Bünyat optimda mı? Ava. Hal. Hal, ana indi beni yok attı izlaku. Hey, gel bire. Bire sakın, tamam. Hayran sen bu aramaya tuğba, hey. Bu ne toplumda işleyen adam motivatör öpürmüyor mu ya? Hop!